70 ölkədən 1061 şirkət və 500-dən çox rəsmi nümayəndə heyətinin qatıldığı sərginin açılışında Azərbaycanın Müdafiə Sənayesi Nazirinin müavini Yahya Musayev də iştirak edib. İDEF 2019 sərgisində milli pavilyonla təmsil olunan Müdafiə Sənayesi Nazirliyinin nümayiş etdirdiyi məmulatlar, snayper tüfəngləri, avtomatlar, hücum plamyotları, qumbar atanlar, mina atanlar, piratexniki vasitələr, optik sistemlər, döyüş maşınları, pilotsuz uçuş aparatları, müxtəlif çaplı döyüş sursatları və digər hərbi təyinatlı məhsullar tədbirin birinci günündə ziyarətçilər tərəfindən böyük maraqla qarşılanıb. Tədbirə qatılan Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və digər güc qurumlarının nümayəndələri Müdafiə Sənayesi Nazirliyinin stendində nümayiş etdirilən məmulatlarla tanış olublar. Sərgi çərçivəsində Nazir müavini Yahya Musayevin dost və müttəfiq ölkələrin rəsmi nümayəndə heyətləri, habelə bu sektorda fəaliyyət göstərən aparıcı firmaların nümayəndələri ilə görüşləri təşkil olunacaq. İDEF 2019 sərgisi işini mayın 3-ünə dək davam etdirəcək.